sensizlik ne yaman ağır derdimiş. Ele bil bu dünya boştu Ayguli. Namert güllesiyle kırılan ömrün, duyan yüreklerde taştı Ayguli. Ne dövre başaydın ne de zamana, çok menem diyeni getirdin cana. Tanıttım mertliği bütün cihana, gayretin çağladı coştu Ayguli. 23 yıllık zindan hayatı hiç seni sarsıda bilmedi qəti. Bir ana həsrəti, bir bacı həsrəti qox oldu qəlbləri deşdi Ayguli. 3 ömür yaşadın sen bir ömürdə, qaranlıq zindanda sınmadın dərdə. Ölüm necə qıydı səni kimi mərdə, fələk də yolunu çaşdı Ayguli. Oğru dünyasında qalan izlərin döndü bir tarixə dərindən dərin. Böyük qardaş kimi baş idi yerin, adın da eləcə başdı Ayguli. Namik igidliyin xanı sultanı, hazırdı uğrunda tökməyə qanı. Müşrik əsirgəməz yolunda canı, qardaş tək bu yolu seçdi Ayguli. Pənahın qəlbində qəm binə saldı, sənsiz bu dünyanın rəngi qaraldı. Hərə öz bəxtini bir cürə aldı, sənə əbədilik düşdü Ayguli. Sənə əbədilik düşdü Ayguli. Böyük qardaşımız Qadir Səlifov, Allah rəhmət eləsin.